Bir daha hoş gördük değerli izleyiciler. Astana Haber'in saat 10 buraxışını təqdim edirik. Ermənistan yanvar faciəsi ilə bağlı faktları təhrif edir. Bu, açıq ikiyüzlülükdür. Bunu Azərbaycan Xarici İşlər Nazirliyinin sözcüsü Ayxan Hacızadə X hesabında Ermənistan Xarici İşlər Nazirliyinin iddialarına cavab olaraq yazıb. Azərbaycana deportasiya və etnik təmizləmədə ittiham etmək absurd olmaqla yanaşı, həm də Ermənistanın Azərbaycanlara qarşı sistemli etnik təmizləmək siyasətinin örtbastır etmək cəhdidir, deyə Xarici İşlər Nazirliyinin rəsmisi fikrini tamamlayıb. Amerika Birleşmiş Ştatlarının Erbil'deki konsulluğu yaxınlığında silsilə partlayışlar baş verib. İran İslam İnqilabı keşişçiləri korpusu hücumu görə məsuliyyəti öz üzərinə götürüb. Ballistik raketlərlə casus qərargahı və bölgənin bəzi yerlərində anti-İran terror yığıncaqları hədəf alınıb. Zərbələr nəticəsində 4 yerli sakin həlak olub, 6 nəfər yaralanıb. Onlardan heç biri koalisiya və ya Amerika hərbiçiləri deyil. Koalisiya qüvvələri isə Erbil hava limanı ərazisində 3 pilotsuz uçuş aparatı vurub. Şəhərdə hava limanının fəaliyyəti dayandırılıb. Qəzzada hərbi əməliyyatlar davam etdikcə mülki şəxslər arasında itkilər də artır. Müharibə başlayandan həlak olan fələstinlilərin sayı 24 mini ötüb. 60 mindən çox adam yaralanıb, 8 min nəfər isə itkin hesab olunur. Dəhşətli statistika ilə bağlı Birləşmiş Millətlər Təşkilatı növbəti dəfə narahatlığını ifadə edib. Fələstinin vəfa agentliyinin məlumatına görə İsrail ordusunun Qəzzanın müxtəlif rayonlarına zərbələr indirməsi yenə də mülki şəxslər arasında tələfata səbəb olub. Rəfah yaxınlığında yaşayış binasına aviazərbələr indirilməsi nəticəsində 11 nəfər həlak olub. Daha 8 nəfər Xan Yunisdə mülki müdafiə qərargahı yaxınlığında obyektin bombalanması zamanı həlak olub. Onlarla adam yaralanıb. Əl-Bureycdə qaçqın düşərgəsi də aviya zərbələrə məruz qalıb, 6 nəfər həlak olub. BMT Qəzzadakı vəziyyətlə bağlı narahatlığını ifadə edib. Qəzzada humanitar vəziyyəti sözlə ifadə etmək mümkün deyil. Heç yer təhlükəsiz deyil, heç kim təhlükəsizlikdə deyil. Növbəti dəfə ateşkəs çağırışı edən baş katib Antonio Guterres bildirib ki, anklavın mütəmadi olaraq bombalanması bu əraziyə humanitar yardımın çatdırılmasına əngəllər yaradır. Təşkilat rəhbəri gərginliyin regionun hüdudlarını aşmasından narahatlığını ifadə edib. Fərda Abbasova, ASTV Xəbər. Rusiyanın Voronej şəhərində dron hücumu olub. Vilayət üzərində 5 pilotsuz uçuş aparatı vurulub. Dronların qalıqları çox mərtəbəli yaşayış binasını zədələyib. Nəticədə az yaşlı qız xəsarət alıb. Voronejdə fövqəladə vəziyyət rejimi elan edilib. Gürcüstanın Yuxarılars sərhəd keçid məntəqəsində Ermənistana məxsus 3200-ə yaxın yük maşını çıxılmaz vəziyyətdə qalıb. Maşınların aylarda keçid edə bilməməsi Ermənistanda ciddi narazılığa deyə qarşılanıb. Problemin siyasi xarakter daşıdığı iddia edilir. Ermənistanı Gürcüstan ərazisindən tranzit yolla keçməklə Rusiya ilə birbaşa bağlayan yeganə quru yol məhz Yuxarı Lars sərhəd keçid məntəqəsidir. Ərazi dağlıq bölgə olduğu üçün qış aylarında normadan artıq qar yağır və Yuxarı Lars fəaliyyətini dayandırır. Hazırda yüklə dolu 3200-ə yaxın yük maşını sərhəddə qalıb. Ərazidə havanın temperaturu -25 dərəcədir. Erməni mediası bildirir ki, şaxtalı havada həmin nəqliyyat vasitələrinin sürücüləri ciddi problemlərlə üzləşib. Bu vəziyyət Ermənistan siyasi dairələrində və ictimaiyyət arasında birmənalı qarşılanmayıb. Parlamentin spikeri Alen Simonyan jurnalistlərə açıqlamasında deyib ki, Rusiya bilərəkdən bu cür təxribatlardan istifadə edərək Ermənistan üçün süni manilər yaradır. Artıq ərzaq məhsullarının qiymətində bahalaşma müşahidə edilir. Ermənistanın sabiq başnaziri Hrant Baqratyan da deyib ki, Yuxarı Larsdakı vəziyyət sırf siyasi xarakter daşıyır və onun birbaşa məsuliyyəti Paşinyan hökumətinin üzərinə düşür. Aydın Aras Dəyənli, Günay Bünyadzadə, Könül Məmmədova, ASTV Xəbər. Nigeriyada avtobusa hücum edən terrorçular 45 nəfəri girov götürüblər. Hadisə ölkənin cənub-şərqində baş verib. Nigeriyanın şimal-şərqində də təxminən 30 nəfər qaçırılıb. İndiyə qədər onların taleyi barədə məlumat yoxdur. Son zamanlar Nigeriyada terrorçular fəallaşıb, onlar mağazaları qarət edir, eyni zamanda insanlara girov götürürlər.
Ölkə gündəmi ilə davam edirik. Binəqədidə ölümlə nəticələnən partlayışın baş vermə anına dair görüntülər yayılıb. Kunanbayev küçəsində mebel sexində baş verən partlayış böyük yanğına yol açıb. Yanğın söndürüldükdən sonra ərazidə 7 nəfərin meyti aşkarlanıb. 24 nəfər yaralı xəstəxanalara yerləşdirilib, bir nəfər bir neçə sexin yerləşdiyi ərazidə axtarış xilas etmə işləri davam edir. Daha bir partlayış xəbəri Sumqayıtdan gəldi. Yataqxana binasında baş verən partlayış yanğınla müşahidə olunmasa da xəsarətsiz ötüşmədi. İkisi uşaq olmaqla 4 nəfər xəstəxanaya yerləşdirilib. Vəziyyətin orta ağır kimi qiymətləndirilir. Partlayışa səbəbsiz kimi qaz sızması göstərilir. Daha ətraflı süjetdə. Qonşular bildirib ki, partlayış baş verən evin sahibi özünə ayrıca qaz xətti çəkib və qaz sızması bu xəttə baş verib. Hadisə vallahi evimdə oturmuşdum. Uşaqlar nənəsi gildəydi, o hadisə olan tərəfdə idi. Elə evin içində idim, bir də görüncə nəsə belə yüksək də bir belə partlayış, evdim zəlzələ oldu. Qapı qonşuyam, nə tər oradan çıxdım elə çıxan bunun qapısından bir partlayış oldu, qapı tamam belə üstümə. Oradan qaçdım evə, gördüm evin pəncərəsi oradan uçdu. Burdan da bunlar ay yandıq, ay öldük, neynədik, qaçdılar çölə. Dərhal Əraziyə Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidməti və Sumqayıt Regional Mərkəzinin qüvvələri cəlb olunub. Hadisə yerində əməliyyat şəraiti qiymətləndirilərək 2 mərtəbəli yataqxana binasının 2-ci mərtəbəsində ümumi sahəsi 50 kvadrat metr olan demək otaqda qaz sızması nəticəsində yanğınla müşahidə olunmayan partlayış hadisəsi baş vermişdir. Hadisə nəticəsində mənzilin arakəsmə divarları uçub, pəncərə çərçivələri yerindən çıxıb və 4 nəfər xəsarət almışdır. Qeyd edilir ki, hadisə ilə bağlı Respublika Baş Prokurorluğu da məlumat yayıb. Sumqayıt şəhəri Yahya Məmmədov küçəsində yerləşən yataqxana binasında baş vermiş partlayışla bağlı Sumqayıt şəhər prokurorluğunda araşdırma aparılır. Araşdırma zamanı prokurorluq əməkdaşları tərəfindən hadisə yerinə baxış keçirilib, o cümlədən zəruri ekspertizalar təyin olunub. Hadisə nəticəsində 2 az yaşlı olmaqla 4 nəfər xəsarət alıb. Xəsarət alan şəxslərə zəruri tibbi yardım göstərilib. Hazırda vəziyyətləri qənaət bəxşdir. Partlayış zamanı xəsarət alan şəxslərin kimliyi də məlum olub. Onlar 1986-cı il təvəllüdlü Paşayev Ceyhun Eldaroğlu, 1990-cı il təvəllüdlü Paşayeva Vüsalə Gündüz qızı, 2008-ci il təvəllüdlü Paşayeva Nəzakət Ceyhun qızı, 2013-cü il təvəllüdlü Paşayev Yusif Ceyhun oğludur. Təbibdən bildirilib ki, müxtəlif növ yanıq xəsarətlər alan şəxslərə zəruri tibbi xidmətlər göstərilib. 1986-cı il təvəllüdlü Ceyhun Paşayevin vəziyyəti stabil, digərlərinin vəziyyəti isə orta ağır olaraq qiymətlidir. Faktla bağlı Sumqayıt Şəhər Prokurorluğunda araşdırma aparılır. Bakı-Quba yolunun Sumqayıt ərazisindən keçən hissəsində isə yol nəqliyyat hadisəsi baş verib. Yolun buzda olması səbəbindən avtomobil idarə etməni itirərək aşıb. Avtomobilə ciddi ziyan dəyib. Hacı Qabul Horadiz yolunun Hacı Qabul ərazisindən keçən hissəsində də yol nəqliyyat hadisəsi qeydə alınıb. Yolun döngəli hissəsində sürətlə hərəkətdə olan minik avtomobili aşıb. Sürücü Sabirabad sakini Davud Məmmədov zərbənin təsirindən avtomobildən kənara düşüb və hadisə yerində keçinib. Daha sonra avtomobilin yanacaq çəni alışıb. Şirvan şəhər yanğından mühafizə dəstəsi yanğını söndürüb. Qəza zamanı həyatını itirən Davud Məmmədov Qaragüney polis bölməsinin əməkdaşı olub. Faktla bağlı araşdırma aparılır. Türkiyənin Aydıncıq bölgəsində isə avtobusun qəzaya uğraması nəticəsində 9 nəfər ölüb, 30 nəfər yaralanıb. Antalya'dan Mersinə gedən avtobus maniyaya çırpılıb, daha sonra aşıb. Yaralılar tibb müəssisələrinə yerləşdirilib, hüquq mühafizə orqanları hadisə ilə bağlı araşdırmalara başlayıb. NASA mühəndisləri ayda künc reflektorları sisteminin yaradılmasını təklif ediblər. Məqsəd, aya enəcək kosmik gəmlərin işini asanlaşdırmaqdır. Reflektorlar 8 şüşə prizmalı, kiçik günbəz formalı cihazlardır. Belə bir yarım kürənin çəkisi cəmi 20 qramdır və enerji tələb etmir. Ay üzərində onlar daha dəqiq naviqasiyanı və ən yaxşı enmə yerlərini seçməyə imkan verəcək.
Azərbaycan Təhsil İşçiləri Azad Həmkarlar İttifaqının Heydər Əliyev ili çərçivəsində təşkil etdiyi idman yarışlarının qalibləri mükafatlandırılıb. Yarışlar 22 idman növünü əhatə edib. Ali məktəb işçiləri arasında keçirilən Spartakiadanın 118, Bakının ümumi təhsil məktəblərinin işçiləri arasında keçirilən yarışların 130 qalibinə diplomlar verilib. Bu yarışlar idmanın kütləviliyini təmin etməyə, təhsil işçilərinin avusta vaxtı səmərəli keçirilməsinə xidmət göstərir. Son olaraq 051-511-1956 ASTV xəbərin qaynar xəttidir. Zəng edib qarşılaşdığınız hadisələr, mövzular, təklif və iradlarınız barədə bizə məlumat verə bilərsiniz. WhatsApp və Telegram hesabımız da 24 saat aktivdir. Bu saata bu qədər dəyərli izləyicilər, saat 12-də yenidən görüşmək ümidi ilə.